Ağdaş Regional Mədəniyyət İdarəsi Uca rayon mərkəzləşdirilmiş kitabxana sisteminin 22 saylı Qaracalı kənd kitabxanasının filial müdiri İsayiba Qızılgül. Əziz oxucular, mən bu gün sizə onlayn vasitəsi ilə şair Mədinə Gülgünün anadan olmasının 95 illik jubileyi ilə əlaqədar həyat və yaradıcılığından danışacaq. Ələkbərzadə Mədinə Nurulla qızı şair 1958-ci ildə Yazıçılar İttifaqının üzvü, Azərbaycan Demokrat Partiyasının üzvü, əmək veteranı olmuşdur. 1926-cı il yanvarın 17-sində Bakıda fəhlə ailəsində anadan olmuşdur. Burada İbtidai Məktəbi bitirib 1938-ci ildə ailəlikcə Cənubi Azərbaycanın Ərdəbil şəhərinə köçmüşlər. Sonra Təbriz şəhərində yaşamış, əmək fəaliyyətinə burada toxuculuq kərxanasında başlamışdır. Gənc yaşlarında Milli Demokratik Hərəkata qoşulmuşdur. Cənubi Azərbaycanda milli hökumət yarandığı dövrdə Təbriz Dram Teatrında bir aktyor kimi çalışmışdır. Azərbaycan qəzeti redaksiyasında xüsusi müxbir işləmişdir. Təbriz Qadınlar Klubunun biri üzvü seçilmişdir. Bədii yaradıcılığa 1940-cı illərdən başlasa da, ilk şeirlərini 1945-ci ildə Təbrizdə Vətən Yolunda qəzetində dəstliklərdə və almanaqlarda çap etdirmişdir. Vətən Yolunda qəzeti redaksiyasının nəzdindəki Şairlər Məclisinin və Milli Hökumət devrində Təbrizdə yaranmış yazıçılar və şairlər cəmiyyətinin üzvü kimi fəaliyyət göstərmişdir. Milli Hökumət irtica qüvvələri tərəfindən boğulduqdan sonra mühacirətdə yaşamalı olmuşdur. Bakıda Lenin adına AP-nin hazırlıq kursunda bir il təhsil almış, sonra orada Dil və Ədəbiyyat Fakültəsinə daxil olmuşdur. Onun əsərləri SSRİ xalqlarının və bir sıra xarici ölkə xalqlarının dillərinə tərcümə olunmuşdur. SSRİ yazıçılarının 3-cü qurultayında qonaq qismində iştirak etmişdir. Moskvada Azərbaycan Ədəbiyyatı və İncəsənəti 10 günlüyündə Ümumittifaq Ədəbiyyat tədbirlərində iştirak etmişdir. Bədii yaradıcılıqla yanaşı ictimai siyasi fəaliyyətini davam etdirir. Azərbaycan Demokrat Firqəsi Mərkəz Komitəsinin üzvlüyünə namizəd SSRİ-də yaşayan İranlı Siyasi Mühacirlər Cəmiyyətinin Azərbaycan Şöbəsi Plenumunun üzvü eyni zamanda Asiya və Afrika ölkələri həmrəyliyi Azərbaycan Respublika Komitəsinin üzvü seçilmişdir. Şərəf nişanı ordeni, əmək veteranı və digər medallarla tərtib olunmuşdur. Şair Mədinə Gülgün 17 fevral 1991-ci ildə Bakıda vəfat etmiş Fəxri Xiyabanda dəfn olunmuşdur.